Sesler katalogu. Подписан акт о безоговорочной капитуляции германских вооруженных сил. Bu ses meşhur Rusyalı diktör Yuri Levitan'ın sesidir. O deyir ki, Almanya silahlı qüvvələri danışıqsız təslim aktı imzalayıblar. Lakin maraqlıdır ki, bu ses həmin tarixdə yayımlanmış ses deyil. Belə ki, Levitan'ın 1945-ci ilə aid ses yazısı qorunub saxlanılmayıb. Bu səbəbdən tanınmış diktordan yenidən həmin mətnləri səsləndirilməsi xahiş edilmişdi. Digər maraqlı fakt 9 may günü ilə bağlıdır. Levitan qələbə xəbərini çatdırmaq üçün radio tələsəndə insan izdihamı ilə qarşılaşmışdı. Çünki hamı bilirdi ki, birazdan Levitan qələbə xəbərini verəcək. Beləcə, Levitan onun çıxışını gözləyən insanların sıxlığından öz çıxışına bir qədər gecikmişdi.